Millet Vekili Musafi Cəfərov səsləndirdi. Xalq şairi Nərman Həsənzadə Azərbaycan ədəbiyyatının qardaş Türkiyədə təbliğ olunmasında belə tərcümələrin vacibliyindən danışdı. Qeyd olundu ki, Mircəlal Paşayevin əsərləri bütün dövrlər üçün aktuallığı bədii tutumu ilə diqqət çəkir. Kitab Türkiyəli yazıcı İmdad Afşar tərəfindən tərcümə olunub. Mircəlal Paşayevin yaradıcılığı haqqında özünün dediyi bir şey var. Biz hepimiz Mirzə Cəlilin paltarından çıkmışız. Mirzə Cəlilin irsi var. O mizah, o yumor, o realizm Mircəlalın hikayelərində çok mühteşem seslenir. Mircəlal Paşayevin Kəmtərovlar ailəsi kitabında yazıcının Həkim Cinayətov, Bostan Oğrusu, İclas Qurusu, Kəmtərovlar ailəsi, İstifadə, Elçilər Qayıtdı, Vətən Yaraları, Leyla, İnsanlıq Fəlsəfəsi kimi müxtəlif mövzulu maraqlı hekayələri yer alıb. Bəhruz Niftəliyev, Elçin Tağıyev, Mədəniyyət Xəbərləri. Azərbaycanda